Yeni hədəf və başlanğıclar, yeni tanışlıqlar hər zaman həyəcanlı olur. Əmin addımlarla yoluna davam et. Dayanma, irəliyə bax. Sənin yanında böyük bir komanda var. Hər yol uğura aparır. Bacarıqlarını və potensialını nümayiş etdir. Bəzən alınmayacaq. Amma unutma ki, sənə sevgiylə uzanan bir əl var. Burada zaman sənin xeyrinə işləyir. Başqa bir yol hər zaman var. Fikirlərini bölüş, yeni cığırlar aç, böyük uğurlara imza atmaq üçün bizdən biri ol.